Salam gözəl Azərbaycanım. Mən Maksud Mahmudov. Bugün bəzi nüanslara toxunmaq istəyirəm. Bir neçə gündür bu qoca Mazelli, Ramiz Mehdiyev, indi adı dəyişildi oldu, balaca Seyircan, onun haqqında bütün mətbuatda ardı arası kəsilmədən onun elədiyi bugünkü günə kimi cinayətlərindən danışılır. Mən üzümü tuturam buradan İlham Əliyevə. Bugünkü gün, bugünkü günə Azərbaycanın prezidenti, tək cinayətkar quldur arvadı erməni, bütün Azərbaycana dünyanın hər bir yerdə olan erməniləri gətirib məskunlaşdıran, onlara pasport alan tək Ramiz Mehdiyevdir. Gəlin araşdırma aparaq. Birinci başlar, atamızın dövründən bugünkü sizin işlədiyiniz prezident dövrünə kimi işdə olub çıxan nazirlərdən. Başlayaq, Ziya Məmmədov, nəqliyyat naziri. Dağıtdı Azərbaycanı, taladı. Ucardandı, ucarda onun, mənim bir yaxın dostum onun bütün bar evini, otellərini düzəldir. Orada ol, deyərdim ki, ikinci bir Las Vegas'ı da yaradı orada. Yaxşı, bu boyda dövlətin pulunu yığdı, apardı. Oğlu Anar Amerikada bir vaxtı az qalmışdı Trump'dan qol-qola şəkil çəkdirsin. Burada onun Nəsimi rayonunda Əmrəh Bankın həyətində 22 mərtəbəli evi var. Bu pullar hardan alınmışdı? Hə? İlham Əliyev. Hətta bir ona da qalib demək istəyirəm ki, Azərbaycan xalqı bilmirsə qoy bilsin, onun buğalterini güllələyib otağında öldürdülər. O rəhmətli Cavan xanımın anası Barbar Bağırda oşu bağladılar. Ziya Məmmədov bıraxdın getdi. Bu bir. Köhnə müdafiə naziri Səfər Əbiyev. Səfər Əbiyevin dövründə şəhid olduğu qədər arxadan vurulan bizim əskərlər və bizim əskərlərə verilən işgəncə qədər hərbiçilər, bəzi hərbiçilər tərəfindən adamlar yox idi ki, onlara qan tuturdular. Hər həftə Səhər Əbiyevin dövründə Azərbaycana cənazə gəlirdi. Cavan 18-19 yaşında uşaqların cənazəsi gəldi. Neynədin? Onu da bıraxdı. Azərbaycanın milyonlarını aldı, taladı, getdi. Bu üzü bu yana gəlirik. Eldar Mahmudov, köhnə MT-nin naziri. Bundan daha mənim deməyim lazımdır, bunu hamı bilir. Eldar Mahmudov Azərbaycana verən zülmü, bəlkə Azərbaycan bir 20 ildən sonra Azərbaycan özünə gələ bilər. Səni əlində saxladı şantajları ilə və onun əlində olan faktlarla. Neynədin ona? Heç nə. Vatandaşda bir 20 hektarın içində villası, Nardaranda villası, şəhərin hər yerində obyektləri, oğlu anarın hər yerində obyektləri neynədin? Bıraxdın getdi. Gəlirik bu yana. Əbülfəz Qarayev, Paparoza, köhnə mədəniyyət naziri. Ay İlham Əliyev, elə bir ki, səndən üzbəyəz oturub, çağırmışsan mənə, tutub aparmışsan yanıma, mənə oturmuşsan ki, ay Maksud, niyə görə məni təhqir edirsən, niyə məni söylürsən? Mən də sənə sual verirəm buradan. Ay hörmətli bugünkü günün prezidenti, bu Paparoza, xalq artistlərini geylərə, xalq artistlərini barlarda, pritonlarda, bağlarda sosqalıq edib gələnlərə, 5000-10000 arası verəndə, bəs bu Polad Bülbüloğlu mu, Akif İslamzadə mi, və yaxud götürək Rəşid Behbudov mu, Mahruq Muradov mu, Rubabə Muradov mu, onlarla sən bu sosqaları, bu üzdən iraqları, bu geyləri, bu faşələri bir elədin. Əlbəttə yiyib dağıtdı. Paparoza da mən, o vaxtıkən mənim 5 mərtəbədə qastronomum var idi, böyük qastronomum vardı. O hələ nazir olmamışdı, gəlibə vurandı, yaxşı viski vurur. Gəlirdi ora, araq alıb gedirdi. Sən Paparozanı gətirdin, qoydun, elədin, mədəniyyət sonra turizm məndən belə nazirlərdir. Bilmirsən ki, bu adam tüllab gədənin birisidir. Qoy o, onun dövründə alınan xalq artistləri, bəzi geylərə verilən xalq artistləri, bu sosqalara, qucaqda böyüyən xalq artistləri verir. Hamısı alınmalıdır İlham Əliyev. Başladın onun mavillərini tutmağa özü qət təmizdir. Bunu qoyduq bir yana. Keçək Ramin Usubova, Daxil İşlər Naziri. Ramin Usubovun dövründə olunan cinayətlər, haqsızlıqlar heç yanda olmuyor. Necə ola bilər? Hacı Məmmədov bunun işçisi idi. Bu boyda, bu dövrdə Hacı Məmmədovun dövründə Ramin Usubov heç nədən xəbəri olmadı.
Hacı Məmməd orada killer oldu. Bu necə olur? Ya burada bir söhbət var. Bunun hər şeydən xəbəri var idi. Sizə hər şey məruzə edirdi. Sizin də Ramin Yusufova məruzə edirdi. Ramin Yusufova da sizin zakazınızla işlədi. Yox, yox idi. İlham Əliyev. Belə də yox. Ramin Yusufova da qoyduq qırağa. Gəldi, çıxdı Karalov Duysoğluna. Baş prokurora. Hamısı da gedəndə milyardlar aparıb. Keçik Karalov Duysoğluna. Karalov Duysoğlu baş prokuror. 25 il baş prokuror olmaq olar. 25 il baş prokuror olmaq olar. Dağıtdıya dağıtdı. Daşı onun cinayətləri Azərbaycanda yox. Akkord şirkəti. Mən ona o vaxtlar dedim, siz indi başladınız. Akkord şirkəti dünyanın hər bir yerində, eləmədiyi cinayətlər, eləmədiyi bir saxta pullar yumaq olmadı. Bunu da rahat bıraxdın. Bu bir cəhənnəm. Onun mavini Rustam Usubov. Rustam Usubovun kəsdiyi başa sorumsal olmayıb Bakıda. Onun mavini. Üç kızının adına o qədər mülklər, o qədər onun adına var dövlət. Bunu da bıraxdın. Bir-bir gələcək. Keçirik indi bu yana. Bu Elmar Məmmədiyarov var. Klon. Bir şey ki, bu adam səni bir yerinə almadı. Bu adam gör necə harınladı ki, İlham Əliyev, sən oturub müşavirə eləyəndə demiş, daha evdəyəm də, gələrəm, davay, gözdə. Əlbəttə, bugünkü gün Ramiz Mehdiyev özdə toy eləyəcək. Məmmədiyarov səni qozuna almadı, mən çox üzr istəyirəm bu ifadəmə görə. Amerikada, əlbəttə ki, soy köküsüz da, oğluna erməni alanda 4 milyon pul olar yatıstıranda, Eldar Həsənov maya qoyub, burada çevriş, Ramiz Əliyevin, bində Ruslanın Əlbrov çevriş eləmək istəyəndə, əlbəttə bu belə olmalıdır. Ay prezident, bax, indi mən səndən oturmuşam, belə elə bil ki, sənə kabinetində məni gətirib Vilayət Eyvazov, məni gətirib baş prokuror, məni gətirib DTX ki, buyur, bax, bu suallarıma cavab ver. Ziyası mı, Ramini mi, Elmarı mı, məndən baş prokuroru mu, Daxil İşlər Nazimi, Səfər Əbiyev mi, bu mu, nə oldu? Bu razilərin hamısı belə çıxanlar, oğraş götvərən oldu, üzr istəyirəm. Bu boyda pulları götürüb aparıb. Bədbəxt olur. Əlbəttə ki, bunlar indi pul görüblər, kresla görüblər. Bunlar birləşəcəklər bu qoca Krisanın, balaca Çerisçanın yanında. Əlbəttə ki, bunlar başlayacaqlar Azərbaycanda qardaş qanı çevriliş eləməyə. Ona görə sən nə eləməlisən, İlham Əliyev? Bunların apardığı bizim dövlətin pulunu, bizim dövlətin varını dövlətli ki, halbuki mən çıxmışlardan tanıyıram, hələ burada qalanları var. Bunların əlindən alıb cəmaata qayıtlar. Valla hələm gec deyil, İlham Əliyev. Sən də avtomatdan gəldi deyirsən bu gün sabah Lukaşenko kimi samolyotdan düşür deyirsən. Hamı cəmaat, qorxa. Vaxt gəlib çatıb gec deyil. Heç olmasa üzüsulu gedginən. Heç olmasa hörmətlə gedginən. Heç olmasa izzətlə gedginən. Bunlar ki, vara bu qanıçan adını çəkdiyim Ramin Yusupovlar, Karalovlar, bu canın Səfər Əbiyevlər, Ziya Məmmədovlar, Elmar Məmmədovlar, Əbilfəz Paparoza Qarayevlər, onların pulunu alqat camahata gec döyür. Camahata heç olmasa indi yavaş-yavaş, bilmirəm, şovdurmu, ya doğrudan da gec deyib yumruğu oyun, vurdun stola ya. Hamısını çağırdın, onlayn 4-cü maada almadan. Mənə bəzi komiklər yazırlar ki, Maksud Mahmudov, sən demişdin ki, gələcəm. Mən bir daha deyirəm, kişi kimi Ramiz, Mehdivi, Rayetlerdə Şəkini, o Siyavuş, Duduş, o yüz üstlə, Siyavuş, Donuzov, Xoruzovu, orada onun arvadını düz Rayetlerdə, mən gəlməsəm yemən yana uğraşam, bir dənə bunları görüm. İlham Əliyev, valla heç olmasa hörmətli get, sən də beytirəqdən qorxa-qorxa avtomatla xalqın üstə getmə Lukaşenko kimi. Gec döyür, bunların pullarını altıq camahata, altıq öz büdcəmizə, bu məndən Qarabağ qazilərinə milyardlar gedib, İlham Əliyev, milyardlar sənə qurban olum, ayılginə, elə ginə ki, kişi kimi gedəsən, amma səni nə Qəddafi kimi, nə Saddam Hüseyin kimi, nə də Çavşevs kimi güllələməsinlər də, onlar kimi asmasınlar. Mənim sözüm bu. Bu adlarını çəkdiyim hələ fazil edmədim o arvadı üz istəyirəm. Mən arvaddan danışmıram. Halbuki Kemaləddinin kağıtməsini alıb kişi olan vergi naziri. Sən bunlardan o var dövlətləri al qaytar. Vallah gec deyil İlham Əliyev. Mən genləri bir neçə aydan sonra eləyirsən. Al indidən qaytar xalqa verginə. Yoxsa bunlar hamısı birləşib, hamısı, bax, bunlara əlindən yanırdılar.
Hamısı birleşip senin dalına öz barmaqlarını soxacaklar. Gec dur, kes bunların başının hamısını. Eğer yine ağzımdan artıqaysız söz çıxdısa, benim gözəl xalqım, hamımızdan üzr istəyirəm. Doğrudan da bunların bağlamağı bu bədbəxt İlham Əliyevin dalındadır. İlham Əliyev qorxur. Biz belə çıxışlar eləməklə İlham Əliyev qeyrətə gəlib, bunların bütün var-dövlətini alıb bizim xalqa qaytarmalıdır. Öpürəm sizi, sağ olun.